götürmə eləmək olar. Öndürək tərəf açılır. İqdar Qurbanov uzaq küncə götürmə verməyə çalışdı. Burada Samir Zərgarov ani ehtiyatsızlıq eləsə də ani ehtiyatsızlıq elədi və qaydanı da pozdu. Əliyar Ağayev penalti nöqtəsini göstərir. Sarı vərəqədə Samir Zərgarova mütləq baxmaq lazımdır bu episodun təkrarına. Çox adi episodda Qəbələ öz qapısına penalti gətirdi mən deyərdim Samir Zərgarov. Tamamilə razıyam Rüstəm və mən qeyd edərdim ki, burada təhlükəli oyun zənnimcə var idi. Çünki epizodun təkrarında biz bunu görəcəyik. Rəşad Sadıqov indi çox kəskin bir şəkildə hakim Əliyar Ağayeva öz etirafı indi bu epizodun təkrarını gözləyirik və izləyirik. Bu aşkar qayda pozulsa əlbəttə Samir Zərgarov topu sinəsilə qəbul edərkən xeyli vaxt sirdi. Agolli pressing elədi və üstə gəl ayaqla